Ermənistanın baş naziri Nikol Paşinyan əsirlərin geri qaytarılması və itkinlərin axtarışı ilə bağlı problemləri həll etmək üçün ölkədəki çəkişmələrə son qoyulmasına çağırıb. Konkret nöqtə az xəbər verir ki, bu barədə Paşinyan özünün Facebook səhifəsində yazıb. Paşinyan deyir ki, vəziyyəti gərginləşdirməməli, tədricən sabitləşdirməliyik. İndi ən vacib məsələ itkin düşən və potensial olaraq saxlanılan məhbus problemdir. Ermənistan hökuməti başçısının sözlərinə görə, Azərbaycan hakimiyyəti bizə barışıq əlini uzatmasa, məhbusları mümkün qədər uzun müddət saxlamaqda davam edəcəyik. Problemin həlli yalnız barış halında sürətləndiriləcək. Amma bununla bağlı daxili qarşıdurmaların olmayacağını başa düşərsə, yaxşı olar.